Her vaxtınız xeyir olsun. YouTube kanalı izleyicilerim. Sabunçu rayonu Zabratbir qəsəbəsində 118 nömrəli marşrutun yoluna yaxın, yola yaxın 2,8 sot torpaq sahəsində 3 otaqlı HTV satışa çıxıb. Evin qiyməti 62,000 manatdır. Real alıcı indirim olunacaqdır. Həyat tam ehtaşla döşənmişdir. Həyatında əkin üçün yer qoyulmuşdur. Ətrafı yaşayış sahəsidir. Altı daş üstündə tikilmişdir. Keçir evin içərisinə. Çox fərqli bir proyektə tikilib bu ev. Qapıları Avropa qapılarıdır. Sağda bir yataq otağı yerləşir. Aboyları vurulub. İslik sistemi kombini dairəvi şəkildə qoşaqaşla tikilmişdir. Keçir evin mətbəxinə. Mətbəxi çox genişdir. Təmir 100 kvadrat. İkinci sahəsi 100 kvadrat metrdən ibarətdir. Bu ev. Sağda bir zal yerləşir. Evin zalıdır. Pəncərələri şəbəkədir. Səliqəli bir evdir. Proyekt təmiz ayrı proyektdir. Üçüncü yataq otağıdır. Yeri çox yaxşı yerdə yerləşir. Santor qovşağı evin içərisində yerləşir. Təmirlidir, super təmirlidir. Suyu, qazı, işığı daimidir. Sizə mətbəxtdən balkona. Yəni keçmək üçün yer qoyulub. Evin balkonudur. Təcili satılır. Kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürlərimi bildirirəm. İndirim olunacaqdır. Bu kimi videoların davamını gəlmək istəyirsinizsə kanalıma abunə olun. 3 otaqlı baraqların nəzərinə Zabrat 1-dən belə gözəl ev satışa çıxıb. Təcili satılır. Nəqd satılır. İndirim olunacaq.